Birinci qırmızı kitab 1989-cu ildə tərtib olunub, nəşr olunub. Həmin qırmızı kitabda 108 fan növü, heyvan növü və 140 bitkinin flora növü e, ədədlərinin təs təsvirləri verilib. İkinci e, qırmızı kitab bir qədər fasilənin 2010-ci ildə nəşrolundu və həmin qırmızı kitabda artıq bitki növlərinin sayı 140-dan 300-ə qədər artırıldı, e, fan növlərində isə 220, 108-dən 220 növə qədər və kim ola ki, hər ikisində 100% üzərində artım oldu və üçüncü nəşrdə də bu təsirkində nadir növlərin sayının artması müşahidə edilir. Üçüncü nəşrdə planlaşdırılan 449 bitki növü və 243 artıq e, heyvan növlərin təsvirlərinin verilməsi hazırda qırmızı kitabın üzərində, üçüncü nəşr qırmızı kitabın üzərində son tamamlanma işlərinə aparılır. Qeyd etdiyim sayda növlərin təsvirləri Artıq tərtib olunub o çəkilər şəklində redaksiyaya təqdim olunub. Üzərində redaktə və tərtibat işlərinin aparılması ilə bağlı həmin təsvirlərdə hər bir növün ayrılıqda eee Məlumatlar, areal xəritələri, təsvirləri qeyd elədiyim kimi, orijinal fotoşəkilləri və məhdudlaşdırıcı amillər, nadirləşmə səbəbləri və onun qarşısını alınması ilə bağlı tövsiyələr əks olunur. Hər şey plan üzrə gedir və 2023-cü ilin 1-ci yarısında bir, eee, kəmin qırılmış kitab üçün nəşrə qırılmış kitabı artıq nəşr ediləcək, elmi ictimaiyyətinə təqdim edəcəyəm.